Ermənilər işğal etdikləri Kəlbəcərdə yol çəkilişlərinə başlayıblar. Yeni yol Vardeniz-Ağdərə yolu ilə Kəlbəcərin rayon mərkəzini birləşdirəcək. Onun uzunluğu isə 18 kilometrdir. Ermənistanın Geqarkunik vilayətindən Zod aşırımından keçməklə Kəlbəcərə çəkilən yolun asfaltlaşdırılmasına və yol kənarında səklərin quraşdırılmasına Paşinyan hökuməti 5 milyon dollar ayırıb. Yolun yenilənməsində məqsəd işğal altında olan torpaqlara yerləşdirilən erməni ailələrin yaşam şəraitlərini yaxşılaşdırmaqdır. Bu yolla Ermənistan hökuməti Azərbaycan torpaqlarında daha çox ailə məskunlaşdırmaq arzusunu da reallaşdırmağa çalışır. Xatırladaq ki, bir neçə gün əvvəl Qarabağ separatçılarının rəhbəri Arayik Arutunyan Azərbaycanın işğal olunmuş Zəngilan bölgəsinə səfəri zamanı Ermənistandan Qarabağa 3-cü avtomobil yolunun çəkilişi üçün hazırlıq işlərinin aparıldığını açıqlamışdı. Onun sözlərinə görə yeni magistral yol Azərbaycanın işğal olunmuş Cəbrayıl, Füzuli və Zəngilan rayonlarını Ermənistanla birləşdirəcək.